ötən gecə Rusiya silahlı qüvvələri hava hücumundan müdafiə sistemləri 2 Ukrayna pilotsuz uçuş aparatını məhv edib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Puallar Belqrid və Rostov səmalarında məhv edilib. Xatırladaq ki, dekabrın 26-sında Ukrayna ordusu Rusiyanın Qara dənizdəki desant gəmisinə hücum etmişdi. Kırımdan isə Ukraynaya pu hämlələri olub. Ekspertlərin fikrincə Ukrayna cəphəsindəki döyüşlər hava məkanını, su həvzəsini və quru nəhat etdiyi üçün atəşkəs haqqında danışmaq hələ tezdir.